hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçılarımız. Həmin vaxt efirdədir, saat 16:30-u göstərir. Bu o deməkdir ki, Xalit Məqsədoğlunun gözəl bir açılışı ilə biz verilişimizə başlayırıq. XM qrupu, sizi də salamlayırıq. Bugün say nəsə azalıb. Deyəmişəm də, Xalit, get-gedə axırda özünlü qalasın burada. Birdən çox azalır. Hə, bu toylar başlayanda bir-bir azalırsınız. Və hörmətli tamaşaçılar, bugün çox maraqlı bir veriliş hazırlamışıq. Verilişimiz daxilində də gözəl sənətçilərimiz buradadır. Xalit, bugün söhbətlərimiz bol olacaq, çünki burada gənclərdir. Gənclər də öz fikirlərini elə ən düzgün çatdıranlar da olur ki, biz nə istəyirik, nə çatdırmaq istəyirik. Bəzən olur ki, bəzi sənətkarlar deyilir, əşi, bizim gənclər belə eləyir, bizim vaxtımızda belə şeylər yox idi, o gənclərin dilindən eşidəcək, o əşilər nədir? Bugün etiraflarımız da olacaq, sonda burada olan 3 sənətçi qonağımızdan, 3 dostumuzdan etiraf alacaq. Heç bir vaxt eşitmədiyiniz etiraflar həmin vaxtda sonda səslənəcək. Keçək qonaqlarımızın təqdimatına. İlk qonağımızı dəvət eləmək istəyirəm, gözəl xanımdır. Gözəl rollarda da görmüşük Azərbaycanımızda çəkilən filmlər, seriallar və Bakı Bələdiyyə Teatrının aktrisasıdır. Hər kəs onu Nika Babayeva deyə tanıyır, amma Nigar Babayeva gəlir. Nigar xanım, xoş gördük. Nika xanım, xoş gördük sizi. Çox sağ olun. Mən də salamlayıram həm sizi, həm də ekran qarşısında əyləşən tamaşaçılarımızı. Çox sağ olun. Necəsiz? Yaxşıyam, siz necəsiz? Eşitdiyimə görə soyadda da nəsə yenilik var? Var. Aha, birazdan danışaq bu anlamla bağlı. Növbəti qonağımızı dəvət edək. Bir musiqiçi dostunuz gəlir. Siz onunla bir çox məclislərdə yəqin ki, bir yerə düşmüşsünüz. Dəvət eləyək. Gözəl sənətçidir. Azərbaycanda say seçmə müğənniləri müşahidə eləyən bir insandır və onun sənətindən nəinki Azərbaycanda, qonşu dövlətlərdə və bir az da kənara geçsək, Azərbaycan hüdudlarından kənarda da danışırlar. Çünki gözəl bir sənətkarın bir övladıdır. Hüseyin Məhəmmədoğlu gəlir. Hüseyin bəy, xoş gördük sizə. Xoş gördük. Xoş gəlmişsiniz. Sizi, tamaşaçıları və musiqiçiləri salamlayıram. Birazdan sizlə də söhbətlərimiz boldu. Çox sağ olun. Eləşin, bu canlı ifalarımız da olacaq. Sizə lazımdırsa. Bəli, 100%. Buyurun, orada eləşin. Və növbəti qonağımız, o da gəncdir. Bir vaxtlar həmin insan çox populyar oldu və daha sonra bir az itdi və bu itməyi də qayıdışı ilə göstərdi ki, necə qayıtmaq lazımdır. Hə, dəvət eləyə o mahnılardan da söhbət açacaq ki, nəyə görə o mahnılar artıq yoxdur. Mina Hüseyin gəlir, gözəl xanım, gözəl müğənni. Xoş gördük sizi də. Xoş gördük. Salamlayıram musiqiçilərimizi, qonaqlarımızı və ekran qarşısında əyləşən tamaşaçılarımızı. Necəsiz, yaxşısınız? Yaxşıyam. Birazdan oradan gələndə sizin ərinizin soyuqluğu, təri, bu qədər həyəcan olmaz. Yox, bura istidir biraz, həm də biraz pləkanları narahat idi, amma atlattıq. İlk ifanı işidək. Olar. Daha həyəcanımız geçsin, o pilləşən həyəcanı içsin. Tamam. Sonra davam edəyərik, buyurun. Çıb yanmağa Yekdi gözəlindən heç biri olmayacam Sənə görə mən çox özümü yormayacam Sığlam, oğlanan Sevgin, eşq, zəhər Adam olarsam deyil özüm mən hər şeyə Son dəfədir, edim son kədərdir Bax, indi sil, aksi bil, qutsun abi
Çox sağ olun. Mina xanım, buyurun əyləşin. Bir daha xoş gördük sizi. Nika xanım, Nican xanım, biraz yaxın əyləşin. Hüseyin bəy, necəsiz? Yaxşı, çox sağ olun. Yaxşısınız. Burada bəzən bəzi sənətkarlarımız olanda, bu yaşlılardan deyə də olanda, deyirlər, əş, bizim gənclər belə. İndi Mina xanımın oxuduğu mahniyə hansısa bir sənətkar otursaydı burada, nə deyərdi? Valla, mən Mina ilə eyni yaşdayam demək olar ki. Biz necə? Mina xanımdan çox işləmsiniz də, bu sənətkarlarla siz daha çox işləyirsiniz. Tərzlər fərqlidir, hər bir tərzi sevmək lazımdır. Bilirsiniz necə, başqa bir tərəfdən yanaşmaq lazımdır. Eminə onun o yaşla uyğun olan bir şey deyil. Əgər insan musiqini sevirsə, hər bir musiqini dinləməlidir, hər bir tərzi dinləməlidir. Və mən də musiqiçi olduğum üçün hər bir tərzi, məsəl üçün yolda gələndə Çumakova qulağı asırdım. Pesni, Alibi, nəsə belə bir mahnı çox xoşuma gəlir. Çox musiqiçilər dinləyirəm, bizim musiqiçilər olmayan musiqiçiləri və bizim musiqilər olmayan musiqiləri, yad musiqiləri də dinləyirəm. Ona görə də Mina'nın bütün oxuduqları mənə xoş gəlir. Bəli, Mina xanım, bu son vaxtlarda siz deyəsən Aygün bəylərin repertuarından bir mahnıda ifadə. Mən onun mahnını bir sənə qədər Instagramda zaten paylaşmışam. Çox sağ olun, Seyidin. Çox sağ olun. Hörmətimi eləyəsən. Hörmətimi eləyəsən. Çox sağ olun, bəyəndiyinizə görə. Bəli, Aygün bəylərin mahnısını ifadə eləmişdim. Bu, nə bilim, ürəkdən gəlmişdi və düşünürdüm ki, mən bunu bacaracam və oxuya bilərəm. Yəni, siz bəyəndiyinizə görə də yaxşı olunur. Yaxşıdır. Mina xan, bu bəzən burada olan qonaqlarımızdan da olur. O sənətdə yaşı çox olanlar, həm də öz yaşlarda çox olanlar bildirirlər ki, bəs senzura lazımdır. Senzura bəzi müğənniləri ümumiyyətlə efirə qoymaq lazım deyil. O senzura nə olan bir şeydir? Senzura kimə lazımdır? Mən bilmirəm bu haqda. İstəyirəm Hüseyin danırsın. Hüseyin niyə? Hüseyin daha, yəni, gəşək ətrafı danışacaq. Senzura dərkən, senzuranı bilirsiniz nəyə qoymaq lazımdır? O, bayağı müğənni və musiqiçilərə. Aha. Toya görə bayağılaşmaq lazım deyil. Televiziyanı toya çevirmək olmaz. Vallahi olmaz. Hərdən mən bir də göz sansa verilişdə olanda istərsəm öz verilişin redaktoru və yaxud da aparıcıdır ki, filan mahnı var. Onu ifa elə də, deyirəm ki, eləməsəm daha yaxşıdır. Bura toy deyil axı. Bura televiziyadır. Anlayırsınız, toy bizim adət ənənəmizdir. Toyda istədiyimiz kimi ifa eləyə bilərik. Hətta toyda da belə insanların zövqünü körəmək olmaz. Biz getdiyimiz, məsəl üçün o toy dediyimiz, toya getdiyimiz toylarda o musiqilər var ki, biz onları ifa eləmirik. Siz inanırsınız. Eləmirsiniz? Eləmirik. Nika xanım, sizə Nicar deyim, Nika deyim. Ürəyiniz necəsi? Amma hamı Nika deyirdi həmişə. Nicar xanım mənim ürəyimcədir, ona görə. Nicar xanım, seriallarda son vaxtlar niyə yoxsuz? Son vaxtlar deyəndə ki, yalnız bu il, bu sezon çəkilmirəm. Hələ ki, ola bilsin ki, bir təklif gəldi, dəyərləndirdim və çəkildim. Amma 3 il dalbadal mən günlük seriala çəkildim, biraz sözün açıq yorulmuşdum. Bu dəfə olmalıydı bir serial, həftəli serial olacaqdı deyə. Yəni, razılaşdım ki, elə də çətin olmur da, günlük serial biraz adama çətin gəlir. Nə baş verdi deyəndə ki, ilk bölümü çəkmişik, söz verilmişdi ki, sponsor tapılandan sonra kanala aparacaqlar, qızıl dağlar filan-filan. Nəsə, heç bir şey çıxmadı ortalığa. Məndəki 2-3 proyektdən buna görə atqaz eləmişdim, getməmişdim. Bu da axırı, yəni sonu belə oldu. Bundan sonra, yəni boşam, çəkilmirəm, 100% bu serial artıq gedən deyiləm. Problem kimdə oldu, rejissorda oldu? Valla bilmirəm, yəni əlaqəm rejissorla saxlayırdım. Rejissor dediyinə görə deyirdi ki, olacaq, ay avqustdan başlayırıq, sonra avqust oldu sentyabr. Sentyabrın 5-i oldu, sentyabrın 15-i. Belə-helə nəsə bir xəbər çıxmadı, mən də heç soruşmadım. Çox heyif, çünki ssenarini həqiqətən mən çox bəyənmişdim, elə ssenariyə görə razılıq verdim. Yəni, Azərbaycanda doğrudan da yeni bir şey olacaqdı. Çox təəssüf. Onda belə çıxışı Azərbaycanda hal-hazırda seçilən serialların çoxsu yeni deyildi, elə oxşardı. Yox, yəni ki, qadın koloniyasında, qadın türməsində çəkilən bir serial idi. Yəni, hələ ki, mən bilən Azərbaycanda belə bir serial çəkilməyib. Qismət, yəqin bundan sonra çəkilən rejissorlar eşitdi də, artıq siz heç bir serialda yoxsuz və belə deyidə, boşsuz. İstədiklər vaxt təklif edə bilərlər. Ailə həyatı necə gedir?
Əla, yaxşıdır. Başa düşürsünüz bir-birinizi? Çox yaxşı. Yəni, bizim həm yerlimiz olmadığına deyirəm, xarici vətəndaşdır. Xarici deyəndə ki, bütün ömrünü burada yaşayıb, burada böyüyüb. Yəni ki... Sənətinizlə bağlı heç bir irad falan? Xeyr, həmişə. Yox, mənə dəstək olur həmişə sənətdə. Əksinə, yəni, həmişə yanımdadır, hər bir işdə. Hər bir uğuruma da mənimki qədər sevinir, bəlkə də məndən də çox. Hüseyin, müğənilərdən xaric oxuyanlar var, bəs sizin bu alətdə ifa eləyənlərdən xaric eləyənlər var, xaric ifa eləyənlər var? Təbii ki, var. Çoxalıblar yoxsa yox? Biz siz necə, ged-gedə biraz tərzdə biraz müəyyən dəyişikliklər olur. Klarnet ifa eləmək üslubu var, klarnet məktəbi var, onu mütləq şəkildə keçmək lazımdır. Və ifaçılıqda da, təbii ki, çox gözəl sənətkarlarımız var. Gənclərdən də çoxsu demək olar ki, yaxşı ifa eləyir. Amma bir də görürsünüz də, yəni ki, informasiyası az olan musiqiçidə biraz yanlışlıqlar olur. Təbii ki, olur. Klarneti isə xaric ifa eləmək, o çox şeydən asılıdır. Alətdən də asılıdır. Alət yaxşı olmalıdır birinci şəkildə. Çünki o alətdə ölçülər var. Məsəl üçün, görürsünüz, ölçülər yuxarısında olan baçonka deyirlər bizim dildə. Alətin orası baçonka deyilir. Türklər barel deyir, səhvələmizə. Onun qısa, uzun olmağı böyük şərtdir. O tananlığa öz göstərir orada, xaricliyini göstərir. Yəni ki, biraz balaca böyük olduqda. Hüseyin Məhəmmədoğlu kifayət qədər Azərbaycan musiqisində öz adını tanıtdırıb və bir az da kənara çıxmışsınız. Qonşu dövlətlər falan sizi tanıyırlar. Bəs nəyə görə təhsil almağı bu ilə planlaşdırdınız? Təhsil almağı deyim də, mən əslində bir nömrəli incəsənət məktəbini bitirmişəm. Musiqidən 4 il oranı bitirmişəm. Sizin də Azərbaycan Milli Konservatoriyasına təhsil edirsiniz. Bir ildə artıq oxumuşam orada. Mənə saxladılar ki, müsabiqələrə falan getmək üçün. Sonra Asəf Zeynalı adına musiqi texnikomu bitirdim. Çox hörmətli bəstəkarımız Profesor Siyavuş Kərimin dəstəyi ilə. Oranı bitirdikdən sonra əslində istəyirdim Milli Konservatoriyaya qəbul olum, amma ki, biraz baş qarışdı işlərə, ora, bura. Yəni, o zamanlar biraz baş qarışıq idi, çox idi. Bu il belə qərara gəldim ki, təhsilimi davam etdirim və Azərbaycan Milli Konservatoriyasına estrada sənəti klarnetə qəbul oldum. Bu da ki, yəni ki, ondan öncə testdən imtihan verdim, sonra qabiliyyətdən şükür Allah'a qəbul oldum və hal-hazırda birinci kursda oxuyuram. Hər gündə dərsə gedirəm. Hər gün dərsə gedirəm. Kəsirin yoxdur. Xeyr. Ay, maşallah. Bir çox müğənilərimiz var. Konservatoriyaya və yaxud İncəsənət Universitetində biraz o özgüvənlik yaradırlar ki, bəlkə bizə qayıb yazmazlar, amma... Orada elə bir şey yoxdur. Müəllimlər məni heç kəsdən ayırmır. Hər kəs necədirsə, mən də onlar üçün eləyəm. Hər kəs necə davranırlarsa, davranış qaydaları var dərsdə. Oturmaq, imtihan, kollikumlar, necə belə bir şeydir. Hamısını mən riayət edirəm, şükür Allaha. Gəlin bura, biz sizdən bir ifa alaq canlı olaraq. Mən musiqiçi dostlarımı dəvət edəcəm. Musiqiçi dostlarımızdan çox üzr istəyirəm. Mənimlə bərabər gələn bir-iki musiqiçilər var. Onlarla istəyirəm bərabər bir şey ifa eləyək. Thank you.
Teşekkürler. Hüseyin, ümumiyyətlə bu Azərbaycanda bu sənəti, müasir estradanı klarnetdə ifa eləmək, türk repertuarını klarnetdə ifa eləmək Azərbaycana sən sevdirdin də onu, mən belə fikirləşirəm. Bu son yox, vaxtlarda... Yox, öyle deməzdim, qoy mən tam şəkildə deyim. Ümumiyyətcə, türk musiqilərini Azərbaycanda klarnet ifaçılarından Hakim Abdullayev ilk Hakim, ifaçılarından. Hakim, toxunulmaz sənətkarımız. Böyük sənətkardı. Hə. Sonra rəhmətli Zahid və çox bir çoxları da. Amma o ki, müasir klarnet ifaçılığı var. Əslində bizim musiqi aləmində klarnet ifaçılarının arasında müasir klarnet ifaçılığı aiddir sənətkarlara. Ələkbər Əskərov, Hakim Abdullayev, Qulam Mirzə Mirzəyev yəni, və ilaxır və bir çoxları. Amma normal belə oturub söhbət eləyəndə biz müasir klarnet ifaçılığını gətirib çıxardırıq bizim ifa elədiyimiz musiqilərə, gənclərə sevdirmək. Mən sizə bir söz deyim də, məsəl üçün 96, 97, 98 və yaxud da 2000-2001 bu dövrlərdə hansısa gənc deyərkən 14, 15, 16, 17 yaşlı bir gənclər klarnet dinləmirdilər. Amma biz onu başqa bir şəkildə, başqa bir janrda. Mən başladım ifa eləməyə populyar müğənnilərin mahnılarını. Bəli. Aygün xanımın, Röyə xanımın, sonra... Günay İbrahimlinin. Günayın mahnısını ifa eləmişəm. Sonra bir çoxlar olub. Bir çoxların mahnılarını ifa eləmişəm. Və bununla sevildim. Bu musiqilər məni gənclərə sevdirdi. Daha radiolarda başladı, yəni bütün radio kanallarında səslənirdi musiqilərim. Bununla bərabər artıq konsertlərdə klarnet aləti var idi. Bundan sonra başladı. Mən yenə də Röyə xanımın konsertini ifa elədim. Heydər Əliyev sarayında Aygün xanımın Yaşıl Teatr, Zamiq filan. Bu ardıcılıqlarla biz bunu başardıq. Əfsuslar olsun ki, bir çox klarnet ifaçıları var, hərdən ağızlarını əyirlər. Amma ki, çəkilən əziyyətlər göz önündədir. Şükür Allah. Çalışırıq, yaxşı musiqilər ifa eləyək. Bacardığımız qədər də. Bəs sizə də bir sual verim, daha sonra keçim növbəti qonaqlara. Bir çox müğənnilərlə çalışırsınız. Hansı müğənni toyda daha tələbkardır? Sizin çalışdığınız müğənnilər. Mənim çalışdığım müğənnilərin hər birisi tələbkardır. Mən hal-hazırda çalışıram Elton Hüseynəliyevlə. Artıq neçə il, 4 ildir bir yerdə işləyirik. 4-5 ildir. Amma mütəmadi olaraq Abbasla bərabər toylarda oluram. Və yaxud da Zamiqlə də arada bir olur. Bir çox... O, dediyim bayağı müğənnilərdən başqa hamısından toyda oluram. Heç onlarla toya getmək istəmirəm. Yəni elə olur ki, məsələn, orada sizin çalışdığınız müğənni deyil, amma sizi ayrıca olaraq dəvət edirlər də. Olur. Olur. Siz orada məcbur qalırsınızsa hansısa bir müğənni ilə... Mütləq şəkildədir. İşləməyə. Tələbkarlıqlarına qalanda Elton da və çalışdığım bütün müğənnilər tələbkardır. Musiqini yaxşı istəyənlərdir. Yəni elə bir adam seçirsən ki... Yaxşı... Bax, mən sizə bir söz deyim. Məsəl üçün Eltondur, Abbasdır.
Zamiqdir, Nurlan, Ayaz. Bunları aldatmaq olmaz, başa düşdünüz. Amma obsu müğənnilər var, dediyimiz bayaq, hamısını aldatmaq olur. Olur? Kanişdə olur. Bəs... Musiqidə aldatmaq olur, belə həyatda yox. Həyatda onlar daha çox bicdilər. Nicar xanım, filmlərlə də cəmatı aldatmaq olur, yoxsa yox? Seriallarla, yalancı gülüşlər, yalancı sözlər olur, yoxsa yox? Cəmatı aldatmaq deyəndə ki, yəni aktor əgər profesional oynayırsa öz rolunu, tamaşaçını inandırmalıdır da öz obrazı ilə. Yəni ki, mənə elə gəlir ki, yox, aldatmaq olmur. Yəni tamaşaçı gözü elədir ki, yaxşını pisdən çox yaxşı seçir. Əgər aktor özünü sevdirə bilirsə, öz obrazını sevdirə bilirsə, tamaşaçı aktorla bir yerdə ağlayıb, bir yerdə gülürsə, deməli, yox, tamaşaçını aldatmaq olmur. Heç olmuş ki, özünüz seçildiyiniz, məsələn, komedik filmdə? Özünüz baxanda gülməyiniz gəlməyəm, amma cəmat gülür. Siz fikirləşmiş, burada nəyə gülürlər? Olub. Elə zarafatlar var ki, məsəl üçün, mənə şəxsən gülməli deyil, amma hə. Cəmat onu qəbul edirdi, çox gülürdü. Var, olub elə şeylər. Təkcə sizdə yox, hal-hazırda kinoteatrlarımızın bir çox filmlərinə baxanda adam gülmək istəmir, amma baxırsan, hamı gülür. Hə, hamı gülür. Olur. Senari bəsitliyindən də yəqin. Ola bilər, yox, yumor hissi cürbəcür olur axı cəmatda. Yəni ki, elə zarafatlar var ki, məsəl üçün, mənə gülməli ola bilər, sizə yox. Və tam əksinə, yəni zövqlər müxtəlifdir. Burada olan gənc aktorlardan biri dedi ki, Gültaç xanım idi deyəsən. Gültaç xanım bildirdi ki, bəzən elə olur ki, senariyə çağırırlar. Senaristlər oxuyur, özləri gülür, amma biz gülə bilmirik. Ola bilər. Senaristlər əgər onu bir zarafat kimi yazıblarsa, deməli, özlərinə gülməli gəlir də. Əsas odur ki, həmin zarafatı tamaşaçıya sevdirəsən. Minə xanım, bu sənətdə rəfiqələriniz var, yoxsa yox? Yoxdur. Bu sənət dostlarınızla rəfiq elədiyiniz? Yox, yoxdur. Nəyə görədir? O güvən yoxdur onlara. Yox, güvən yox. Yəni, sadəcə hamı ilə çox yaxşıdır münasibətim. Görəndə salamlaşırıq. Hətta iş barədə zəngləşirik də. Amma belə sırf padruqalıq elədiyim, rəfiqəlik elədiyim yoxdur, xeyr. Səbəb nədir bəs? Səbəb, nə biləyim, xoşlanmıram. Elnarə Xəlilova ilə yaxşıdır hər şey. Yaxşıdır. O da sənət adamıdır, ona görə. Yox, mənim xalam qızıdır da, o başqa. Amma belə, yəni, hamıdan dostam, yaxşıyam, amma sırf rəfiqəliyi eləmirik, məsələn, kinoya gedək bir yerdə, məsələn, hansısa bir restorana gedək, şopping falan. Şopping eləyək, yox. Yoxdur. İndi xanımlarla rəfiqəliyi eləmirsiniz, bəs bəylərlə dostluq eləyirsiniz, yoxsa? Ən yaxın dostum. Hüseyin bir dənədir, maşallah, çox istedatlı insandı. Dostunuzdur, yoxsa yox? Dostumdur da, hə, dostumdur, yengil. Dostum da yoxdur, nə biləm. Hədən şey, tanıyır da belə. Hə, belə də yəni. Silvizirdə görürüm, pərəstişkarı. Bu gün xoşbəxtsiz ki, bir yerdə oturmuşuz. Bəli, çox xoşbəxtdəm. Əslində, mən verilişə gedəndə, hansısa bir verilişdə, mütləq orada olan qonaqları soruşuram. Aha. Yəni? Mən də soruşuram. Hə, mütləq soruşuram. Bu gün mənə elə gəlir ki, uyğunlaşma tamamlanıb. Çox gözəl qonaqlardır. Gənclər və özünü gənc hesab edən hər kəs sizə baxacaq. Hər ikisini çoxdan tanıram. Minanı da çoxdan tanıram. Nigar xanımı da çoxdan tanıram. Yəni ki, illərdir mən tanıram belə. Aha, bəs... Tərəstişkarlıq eləm. Tərəstişkarsız. Hansı filminə baxmışsınız? Film yoxu, yolda zatda görürdüm bax. Almaz Saraylı da sizin qohumunuzdur, yoxsa? Bəli, bizim xalamız qızıdır da, amma belə qohumdur. Bunlar ancaq oxuyan bıraxırlar. Niyə? Rəqqas var, xanəndə var. Xanəndə kimdir? Məşədi Məhməd Fərzəliyev. Aha. Aktor bəs? Xan Şuşunski ilə bir yerdə həmişə çıxışlar eləyib, xanəndədir. Sonra Əlbəbə Abdullayev, xalq artistidir, rəqqas. Aktorlardan? Bəli. Aktorlardan da qohumunuz var? Aktorlardan da var. Siyavuş Aslan. Bəli. Qohumunuz? Yəni, universal da. Ən balacaları mənəm. Neçə yaşınız var? Mənim 26-ım. Maşallah. Çox sağ olun, maşallah. Təşəkkür edirəm. Onda ifa eləyir Hüseyin Məhəmmədoğlu klarnetdə. Siz də görək də Hüseyinə cavab olaraq nə gələcək?
bekliyorum, bekliyorum ama çalmayacak biliyorum. Telefonun başında çaresiz bekliyorum, bekliyorum. Aşkımız her şeyden üstündü. Hala beni seviyorsun, bunu sen de biliyorsun. Niye beni aramıyorsun? Ben seni bir anlık değil, bir ömür. Hüseyin, çok sağ olun, teşekkür ederim. Çok sağ olun uşaqlar, size de teşekkürler. Ve deyirəm de, qonaqlar verilişi ürək istediği kimi değişebilir. Çok sağ olun. Biraz lirik oldu. Lirik oldu. Aslında yaxşıdır da, insanlar dincəlir lirik olduqda. Hə? İnsanın beyni dincəlir. Mən çox vaxt, mən özüm de çox vaxt lirika dinləyirəm. Tək oturduqda, bəzən elə məkanlar var ki, mən oraya gedirəm, tək otururam. Hansısa bir otaqda
və tək musiqi dinləyirəm. Təbii ki, öz musiqilərimizi çox qulaq asıram, lirik yalnızca, xoşum gəlir. Dincəlmək üçün. Mina xanım, siz bu show biznesin tanınmışların Instagram səhifələrini izləyirsiniz yoxsa yox? Və paylaşımlardan xəbərdar olursunuz yoxsa yox? Xəbərdar olursunuz. Yo, izləyirəm əlbəttə. İzlədikləriniz içərisində. Hüseyin yoxdur, deyəsən. Var idi. Hüseyin. Çıxartmısınız izlədə? Yo, çıxartmamışam. Bir siz necə? Mən əslində... Yo, mən əslində sıfıra indirmək istəyirdim. Instagram səhifəmi. Heç kimi izləməmək istəyirdim. Sadəcə alınmır da. Yəni, özümü də çox istədiyim adamlar və dostlarım var, məsələn. Bugündən səni follow eləyəcəm mütləq. Bir də ki, baxıram ki, mən follow eləyirsə, mən də follow eləyirəm. Bəs... Bu paylaşımlarda bəzən görürsünüz ki, bu tanınmışlar kiməsə söz atırlar, amma anonimdir də hamı. Bu sözü üzə demək yaxşıdır, yoxsa elə Instagramda bir şəkilin altında yaz geçsin, kim götürdü, götürdüdür? Sözü üzə demək hər kişinin işi deyil, Məhəmməzsin. Ona kişilik lazımdır. Ona hünər lazımdır. Ürək lazımdır. Ürək lazımdır. Nicar xanım. Bəli. Siz aktrisalardan, siz bilirsiniz də Nicar xanım müğənnilik də eləyib, Eurovision-ın seçim turlarında ifa eləmişsiniz. Atılmışdım vaxtı ikəm. Xobbi olaraq. Sizin söz atacağınız kimsə olsa, siz Instagramda onu paylaşıb yazarsınız sözləriniz, yoxsa üzünə? Mənə kimsə söz atsa. Siz özünüz. Mən kiməsə. Kiməsə sözünüz olsa. Mən axı heç kiməsə söz atmırım. Elə, yox, onda üzünə deyərəm əlbəttə ki. Yəni, mənim elə yaxınlarım məni tanıyır, həmişə deyir ki, nə var səndə şeydir, həmişə üzə deyirsən. Həmişə, həmişə, yox, mən yazmazdım, üzə deyərdim. Amma söz atmaqla aram yoxdur. Kim izləyirsiniz Instagramda, tanımışlardan? 316 nəfər adam izləyirəm, maşallah. Kimsiz nəyə görə? Mən necə izləməyim onu? Məsəl üçün, bax, mənlə çalışırlar musiqiçilər, bir yerdə çalışırıq. Mən necə onu izləməyə bilərəm? Bax, ritm ifadəsi məftum var. İnanınsız da çıxartmalığı hoqqa yoxdur, maşallah. Mən onu necə izləməyim? Maraqlı paylaşımlar paylaşır. Gəh Xətayda qalır, gəh nədə onadır, Xırdalanda. Onu tapmaq üçün mən Instagrama baxıram. Qaldığı yerləri taq eləyir bəzən. Telefonda zəng çatmadıqda elə tapıram onu. İndi bəs tanımışlardan, müğənnilərdən kim izləyirsiniz? Müğənnilərdən izləyirəm Elton Hüseynəliyev, Abbas, sonra kimdir? Onlar baxım. Elton Hüseynəliyev sənətdən gedib, yoxsa yox? Yox. Bəs o paylaşım nə idi? Biraz küsmüşdü nədənsə, amma ki, gedməz sənətdən. Çünki Elton sənətkardır. Bəli, sənətkardır. Elton sənətkardır. Öz yaşlarının içərisində. Sonra ifaçılardan kim var? Konservatoriyada oxuyan uşaqlar var artıq, onlarla dostluq edilən. Yeni dostlarınız. Hə, yeni dostlarımdır. Ən çox... İzləyicilərimin üçün ən çox sevdiyim Alma xanımdır. Alma xanım. Onu o qədər çox istəyirəm. Vüqar Əhmədin qızı. Hə, onu o qədər çox istəyirəm. O bir duzlu qızdır, valla. Zarafatları da var, hə? Çox ləzzətli qızdır. Hətta mən ona kiçik bacım kimi baxıram da, o qədər çox istəyirəm. Hətta konservatoriyada bufetdə oturanda Alma xanımı axtarım. Haradadır, çağırın onu. Tutub söhbət eləyək. Hə, təzələrdən demək yaxşıları çıxıb, dostlarım var. Təzə dostlar qazanmışam, təbii ki. Yaşda məndən kiçik də olsalar, amma ki, çox istedadlı musiqiçilər var orada. Axtarıram, baxıram, görürəm kimlər var. Özüm də istəyirəm başqa alət də ifa eləməyi öyrənim orada. Yəni, nəfəsli alətlərdən məsələn söhbət gedir. Çox istəyirəm fleytanı öyrənmək istəyirəm. Amma başqa janrda ifa eləyəcəm. Tam başqa bir janrda ifa eləmək üçün mən fleytanı öyrənəcəm inşallah. Mina xanım, sizə iradlar bəzən nədən gəlir? Geyimlərimlə bağlı. Aha. Deyirlər ki, belə açıq geyinmə, belə geyin, elə geyinmə. Amma qulaq asmıram, öz istədiyim kimi geyinirəm. Əslində, mən bir şey etiraf edeyim. Mina xanımın canlı ifasını mən ilk dəfə burada işitmişəm. Həmişə sizin yazdırdığınız mahnılara qulaq asmışam. Niyə o səs Türkiyədə də oxumuşdum? İzləməmişəm. İndi o mənim səhvim olub ki, mən baxmamışam. Olur. Məncə... Hüseyin, siz də fikrinizi bildirək, siz Nicar xanım, siz də. Səhnədə olan insan geyimi ilə necə istəyir geyinsin? Əsas səsi olsun, yoxsa səsi olmasa da olar, əsas geyimidir? Hər ikisi olmalıdır. Hər ikisi, yəni birinci səs olmalıdır o mütləq. Amma geyim də düzələr də yavaş-yavaş düzəldə bilərsən. Bilirsiniz necə, ifaçı sənəti ilə sevilir. Geyimi ilə deyil. Niyə tərzi ilə deyil? Tərzi ilə də. Tərz də olur ki, insanların yadında qalır. Əvvəl mənim tərzim başqa idi amma, düzdür. Düzdür. Amma mən elə fikir vermirəm. Mən ancaq o musiqisindən
musiqisini dinləyirəm. Mənə onun musiqisi maraqlıdır, onun qeymi yox. Bu yaxınlarda bir verilişlərin birində artıq o qədər bezmişdir. Başım falan bağlandınız ki, cəmaat irad bildirməsin. Başımı haçan bağlamışım? Hamam xalatında. Hə, hamam xalatı, hə, yadımdadır. Yəni, ondan sonra irad yəni, gəlmədi. Bütün bağlı idi də hər yerim, yəni o hamam xalatında düzdür. O da bir şov idi də, şov. İradlar gəlirdi amma. İradlar çoxdur, onsuz da mən hər ay çıxışımda iradlar mütləqdir. Baxın. Hər olsun. Bir kəsə irad tuturlar. Hər bir kəsə irad tuturlar. Kimdən? Məsəl üçün biz bugün bura çıxdıq. Üç musiqi ifa elədik. İrad gəlir. Üçü də türk musiqisidir. İstər-istəməz irad gələcək. Bax, niyə Azərbaycan mahnıları ifa eləmədi? Niyə Azərbaycan mahnısı da ifa eləmədi? Oturan yerdə bir şey. Heç kim deyə bilməz ki, ancaq türk mahnısı oxunur. Günahlarımızı yurdu. Heç kəs irad bildirə bilməz artıq. Deyə bilməyəcələr yəqin. Ha, biraz bir dənə irad bilsələr bildirəcəklər ki, ritmik bir şey olmadı. Çox gözəl veriliş alındı. Əslində mən çox sevdim bu verilişi. Səmimi veriliş alındı. Vallahi çox lirikdir, bax gözəldir. Mən lirikanı çox sevirəm. Yax bura duraq partladı, lap da buradan. Nə var onu ifa etməyə çox asandır. Aha. Thank you.
Bravo! Təşəkkürlər. Artıq heç bir irad qalmadı. Nigar xanım. Bəli. Sənət göstərir hər kəs. Bəs aktrisalarımız var ki, pul xərcləyib aktrisa olmaq istəyirlər, pul xərcləyib filmlərdə baş rolda olmaq istəyirlər. Bu nə qədər düzgündür? Yəni, bu sənətə nə qədər pul xərcləsən də o sənin içində, daxilində olmasa, qeyri-mümkündür Hüseyin kimi ifa eləyəsən. Bilirsiniz, başqalarından danışmayacağım, özümdən götürüm. Dəfələrlə olub ki, təkliflər gəlib ki, filmə çəkilim, amma yəni qanararsız. Olub yəni ki, filmlə kassa yıxsa, ondan sonra qanarar olacaq, belə bir təkliflər çox gəlib. İndi mən bu sənətə hobbi olaraq baxmıram. Bu sənət həm də mənim qazancımdır. Heç vaxt mən qanararsız filmlərə çəkilməmişəm. Yəni, amma bizim bəzi aktrisi, aktorlarımız elələri var ki, məsəl üçün, təklif gələndə pulsuz da çəkilirlər ki, təki reklam olunsun, təki yəni efirdə görsənsin, desin ki, filmografiyam çoxdur. Yəni belə, mən bu sənətə heç vaxt yəni belə hobbi olaraq baxmamışam deyə çəkilməmişəm belə. Mən nəyə bildirmək istəyirdim? Eşdiyimə görə bir tanınmış aktrisa var ki, gənc aktrisadır və sevilənlərdəndir. O rejissorlara pul təklif edib ki, baş rolda çəkilsin. Onu, yəni ki, eşitmişəm, amma deyə bilmərəm ki, nə qədər düzdür ya, düz deyil. Çünki yanında olmamışam. Eşitmişəm, elə bir söhbətdə eşitmişəm. Yalan bir xəbər deyim, mən eşitmişəm, siz eşitmişsiniz. Yox, olsun da, o qədər olur ki, yəni yayılır, kimsə deyir, söhbət yayılır, amma əslində heç o belə deyil. Elə də ola bilər. Amma rol aldığınız filmlərin birində indi özünüz peşəkar olaraq çalışırsınız, Bakı Bələdiyyə Teatrında da işləyirsiniz, oradasınız, səhnəmizə çıxırsınız. Bəs nəyə görə filmlərin, mən birində deyə bilərəm, qeyri peşəkarlarla səhnəyə rol almışsınız? Hansı? Vaynerlərlə. Hə, belə deyək də, onlar yaxın dostlarımızdır. Yəni, o vaynerlər, yəni birini götürək, həm tələbə yoldaşım olub universitetdə, dost olmuşuq. Belə bir təklif gəlmişdi ki, yəni belə bir film olacaq, istəyərdi ki, siz çəkiləsiniz. Mənlə bərabər orada başqa aktrisalarımız, hansı ki, indi, yəni, söz... Biri yoxdur dünyada. Hə, o şeydə, Allah rəhmət eləsin. Biri rəhmətə gedib. Rəhmətə gedib, hə. Sözün deyən aktrisalardır, çəkilib. Hamımız bir yerdə oxumuşuq, İncəsənət Universitetində tələbə olmuşuq, bir yerdə olub tələbələrimiz. Razılaşdıq. Qeyri profesionallar deyəndə ki, yəni o vaynerlərdə özlərinə görə sevilir indi hal-hazırda. Vaynerlərdə çox istedadlı uşaqlardır, mən izləyirəm onları. Yəni ki, mən dediyim... Bəs nəyə görə onlar aktorlar deyir qeyri profesional? Bəs onlar İncəsənət Universitetinin tələbəsi olublarsa, nəyə görə qeyri profesional? Bəs siz nəyə görə bəyənmirlər? Bilmirəm, niyə elədir, amma sevilir onlar. Mən şəxsən onları Vayner kimi, Rəsul da çox bəyənirəm, xoşum gəli izdirəm, amma məsəl üçün mən onu oxumağımı bəyənmirəm də. Məcbur deyil ki? Çox lazımsız bir şeydir. Bəs niyə oxuyurlar? Bir avırçılıqdır. İndi tutub da. Tutub da. Vaynerlər təkcə Rəsul deyil, bir çoxları oxuyur. Sabiri oxuyur, Aysunla oxuyurlar deyəsən. Mən sizə bir söz deyim də. Şəxsən o qeyri-profesionaldır. O oxuyan düzdür. Mən ürəkləri nə vaxt istəyir, əgər onlar oxuyan özlərini adlandırırlarsa, mən nə vaxt istəsələr onları istədikləri verilişdə gözləyib, onları müşahidə eləmək istəyirəm. Və onlar oxusunlar. Nəinki onları, o özünə mənəm oxuyan deyib oxuya bilməyənlər var. Mən istəyərəm ki, onları müşahidə eləyim və bizim müşahidimiz altında oxusunlar. Mina xanım, siz özünüz canlı ifa eləyə bilirsiniz də, onu da sübut eləyirsiniz efirlərdə, getdiyiniz məclislərdə və bildirdiyi o canlı ifa elə bilməyən, amma Rəsuldur, Sabirdir, Vaynerlər, bir çox Vaynerlər var. Ümumiyyətlə, onları canlı ifa elətdirmək olar, yoxsa yox? Yəni, qulaq asırsınız, səsi çox gözəl gəlir. Mən deyim də. Siz izləmirsiniz İnstagramda. Mən binanın səlahiyyətli səfiri. Yox, mən izləyirəm onları, amma bilmirəm. Mənə elə gəlir ki, heç cürə onlar canlı oxuya bilməz. Bəs niyə oxuyurlar? Oxuyurlar da, onların da yəqin ki, hobbisidir. Onları da belə tutuzdurmaq istəyirlər. Fikirləşirlər ki, yəni sizin sənət asan qazancıdır. Ola bilər elə fikirləşir. Kim deyir?
Onlar bəlkə elə fikirləşir. Onlar sənət göstərmirlər. Onlar sənət göstərmirlər. Biz başqa bir şey. Biz məsələn, musiqiçi ayrı, amma elə-belə oxuyan rap deyən və yaxud da hansısa bir populyar mahnını məşrəb eləyib oxuyan ayrı. Musiqiçilə onu bir yerə qoymaq olmaz. Bəs nəyə görə onlara o qədər pul verirlər, yarım saatlik məclisə çağırırlar? İndi biz deyə bilmərik ki, onları çağırmayın. Mən deyim, bəlim, məsəl ki, mənim qızım var, 3 yaşı var. Şəxsən elə xoşu gəlir ki, onlardan. İndi mənim uşaq... İfalarından? Hə, uşaqdır da. Mənim qızım desə ki, bəs onların mənim ad günümü istəyirəm gəlsin, mən məcbur olub çağıracağım. Yəni. O pulu verəcək. Mən pul verməyəcəm, təbii İndi ki. Məsələn, sıravi bir vətəndaş olsun. Dostlarımız da münasibətimizdir. Yəni, uşağım istəyirsə onu çağıracağım da. Uşaq üçün əladır, gənclər üçün normaldır. Superdir, hər. Orta nəsil üçün axı o deyil axı. Profesional yox. Mənim qızım, balaca qızım Rəsulunla xanıya qulaq asır. Xanımdır yoxsa xanadır? Xanı. Bütün gün onlara qulaq asır. Uşağın bir köpüklü zövqü yoxdur. Atası bu sənətdə olan insan. Düzələcək, söz verib düzələcək. Seyyid Məhəmmədoğlu'dan bir ifa gəlsin. Thank you.
Təşəkkür edirik Hüseyin və verilişimizin sonuna gəlib çatırıq. Sonda Mina xanımdan da bir gözəl ifa olacaq, amma sona getməmişdən qabaq etiraflar var. O etiraflar ki, həmin vaxtda səslənəcək, bəlkə də bir çoxları eşitmir, eşitməyiblər də, amma dostlarınız, qohumlarınız sizin o etirafınızı bilir. Etiraf zamanıdır. Başlayaq xanımlara jest olaraq bəyimizdən Hüseyin, buyur, bir etiraf. Nəyi? Nə istəyirsən onu? Kimə? Kimə istəyirsən? Hətiyan görə gücdən, gücdən evdə sabitliyi qorub saxlayırım. Yük üstündə sallanmış. Qırılmaq üzrədir. Buyurun. Nə etiraf eləyir? Ürəyiniz istədiyinizə etiraf gəlsin. Sənətinizlə, işlərinizlə, sənət yoldaşlarınızla. Valla, heç mən bilmirəm söhbət nədən gedir. Həyatınızla bağlı. Mina, sən başda görür, mən dalın gedəcəm. O işə Mina yaxşı baxır. Nə, bax da gör, nə güp əziz. Yox, sən özür verir, mən fikirləşim. Siz, yaxşı. Nicar xanım, sizdən başlayaq, buyurun. Aktiyorsunuz, ürəklisiniz. Özdə səndə ailə təzədir, səndə sevgi böyle oldu. Birincisiniz, ailə təzədir. Lansı bunda ailə təzədir, sevgi çoxdur. Bu da əladır. Sevgidən olmalıdır. Ancaq ailədən olmalıdır ki, sevgidən olmalıdır. Sənətlə də ola bilər. Etiraf eləyirəm ki, mən 30 yaşımda ailə qurmuşam da, yəni 31 olub indi yaşım. Etiraf eləyirəm ki, heç peşman deyiləm ki, bu yaşa kimi gözləmişdim. Çünki tam istədiyim bir insan hal-hazırda mənim yanımdadır, mənim həyatımdadır. Çox sağ ol. Məndən keçdi. Hüseyin bəy, buyur. Mənim heç də yoxdur idansı. Məndə deyişdim. Mina xanım. Mən nə deyim? Etiraf edin. Mən etiraf eləyirəm ki, bu verilişi çox bəyəndim. Aha, ondan o etirafı qəbul eləmirəm. Növbəti etiraf nə olarsın? Etiraf eləyim ki, hə, bu yaxınlarda qara dərili bir nəfəri klipimdə çəkəcəm. Aha. Etiraf eləyirəm. Çox dəhşətli bir etiraf. Bu verilişin bəyəm qayda qanunudur sizdə. Sonda etiraf olmalıdır. Son nəfəsimə kimi mən bu aləti ifa eləyəcəm inşallah. Hüseyin, etiraf eləyirsən ki, Azərbaycanda gənclər içərisində ən sevilən klarnet ifaçısısan? Etiraf edirəm ki, Azərbaycanda nəinki gənclər, bütün klarnet ifaçılarının içində ulduzu mənəm. Maşallah. Ay, etiraf belə olar, etiraf belə olar. Yoxsa mən... İstedadlılar da çoxdur. Təbii ki, çoxdur. Amma ulduzu mənəm də, dedi. Bəli, ulduzu. Demir ki, birincisi, deyir ulduzu mənəm. Mina xanım, son etirafı dalaq, sizin ifanıza keçir dalaq. Mina xanımın sevdiyi şəxs var, yoxsa yox? Hal-hazırda yoxdur. Siz deyəsə, bütün yükləri götürmüşsünüz sizə. Mina xanım, buyurun. Yox, yoxdur. Etiraf edirəm ki, sevgilim yoxdur, sevdiyim yoxdur və istəmirəm hələ ki olsun, çünki sənətimlə məşğulam. Təşəkkürlər Hüseyin, Nicar xanım, Mina Hüseyin. Sizə dərin təşəkkürümü bildirirəm. Bugün gəldiyinizə görə sonda Mina'dan gözəl bir ifa gələcək. Hörmətli tamaşaçılar, sizə təşəkkürümüzü bildiririk. Bizə baxıb dəyər verdiyinizə görə. Madeira'ya dərin təşəkkürlər. Madeira'ya bəlkə sizin dilinizdən bir təşəkkür alaq. Çox rahatdır, çox həddindən artıq rahatdır. Olar. Nə deyil? Madeira, əyləşdiyiniz divan. Madeira'ya təşəkkür edirik ki, belə çox gözəl, çox süper, yumuşaq. Özüm evdə kimi hiss elədim, bayaqdan rahat oturmuşam. Təşəkkürlər Madeira, təşəkkürlər Xalit Məqsədoğlu XM qrupu və hər kəsə təşəkkürlər. Sonda Mina Hüseyin ifa edir bütün tamaşaçılarımız üçün.